orada insanlar olar. Durduğu yerde sağla. Ama bu insanları yetiştirirsiniz. Bu insanlar niye? Teröristler bunlar. Bunlar Çinliler. Bunlar Azerbaycan vatandaşlarıdır. Ve bunların da özünün fikrini açık ifade etmek azadlığı var. Bunun konstitüsyon hüququdur. Kanunda da var. Değerli izleyiciler, Kanal 13'ün efirinden her birinizi salamlayıram. Efirden ben Şamil Emin sizinleyem. Bugünkü konuğum ise Ədliyyə Generalı Vidadi Mirkemal'dır. Vidadi Məlim, hoş gördük sizi. Hoş gördük. Teşekkür ederim. Vidadi Məlim, bugün noyabrın 30'unda Qara Heybət poligonunda helikopter qəzası ilə bağlı sizin bəzi məqamlara diqqət çəkmənizi xahiş edirəm. Bilirsiniz ki, həmin hadisədə 14 şəhid verdik, 2 yaralımız oldu. Bu hadisə İctimaiyyətin geniş diqqətinə səbəb olub, ölkədə bir rezonans doğurdu. Bu hadisə ilə bağlı bir çox rəylər, fikirlər var. Həmin gün rəsmi olaraq Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev əminliklə ifadə etdi ki, bu hadisədə heç bir kənar təsir yoxdur. Dünən isə Baş Prokurorun köməkçisi Mahir Abbasov belə bir ifadə verib ki, bu hadisədə təxribat yoxdur və heç bir müdaxilə yoxdur və əlavə edib ki, bununla bağlı qara qutu açılmamış heç bir söz deyə bilmərik. Baxın, bu fikirlərdə bir ziddiyyət görürsünüzmü? Bir hüquqşünas kimi sizin rəyinizi eşitmək istərdik. İlk növbədə 30 noyabr helikopter qəzasında həlak olanların ailələrinə, mədəniyyatlarına başsağlığı verirəm. Əlbəttə, bir mədəniyyat xalqı üçün çox böyük bir faciə baş verdi. O üçün qaldı işin detallarına və yaxud da işin hüquqi nüanslarına. Birinci növbədə onu mən sizə deyim ki, yəqin ki, sizə və tamaşaçılarımız da seziblər. Son vaxtlarda helikopter qəzalarının tam əksəriyyətində çox böyük müəmmalar izlənir. O Türkiyədəki qəzalardan tutmuş, Rusiyanın özündə, Azərbaycanın özündə, bax o Qarakənd qəzası. Yəni, bunlar hələ indiyə qədər tam aydınlaşdırılmıyordu. Amma 30 noyabrda baş vermiş qəzada qəzanın nədən baş verməsini əlbəttə biz dəqiq deyə bilmərik. Detalları bilmədən ona hüquq qiymət vermək də çətindir. Ona görə də mən də çox belə mat qaldım. Həmi Sərhəd Xidməti rəisinin, Elçin Quliyevin belə bir açıqlamasına ki, helikopter qəzasının avariya düşmək səbəbləri tam araşdırılmadan, qara qutu açılmadan və eyni zamanda o məsələ aydınlaşmadan onun əvvəldən bunun terror aktı olmamağı və yaxud da kənar təsirdən olmaması rəyini verməsi əlbəttə mənə də elə gəlir ki, bu vaxtdan əvvəl verilmiş bir qiymətdir. Onu başa düşmək o da hüquqşünas deyil, amma Baş Prokurorun köməkçisinin Mahir Abbasovun bu formada rəy verməsi, bu formada fikir bildirməsi də düşünürəm ki, bu da hüquqşünas rəy deyil. Çünki əvvəldən deyir ki, bu kənar təsir olmayıbdır. Amma biz hər bir halda gözləməliyik qara qutunun açılmasını. Qara qutunun açılmasını siz, mən şəxsən elə də böyük ümid bağlamıram. Birincisi ona görə ki, qara qutunu Azərbaycanda deyil, Azərbaycandan kənarda. Kənar bir dövlətin ekspertləri ona rəy verəcəklər. Və indiyə qədər də Rusiyadan gələn rəylərin bir çoxu Azərbaycanla bağlı, Azərbaycanda olan avariyalarla bağlı bir çox suallar yaradır. Bir çox müəmmaların üstünə müəmma gətirir. Buna görə düşünürəm ki, biz hər bir halda özümüz Azərbaycanda müstəqil ekspertlərdən ibarət bir qrup yaradıb həmin o qəzanın səbəblərini araşdırmalıyıq. Yəni, qara qutuda nə ola bilər ki? Bu göydə vurulmayıbdır, bu göydə olmayıbdır. Bu vertolyot, bu helikopter yerə düşən anda qəzaya vuruyubdur. Yəni, burada olan müəmma odur ki, əgər göydədirsə, məlumdur da, bunun takı motorunda müəyyən qüsurlar olubdur və yaxud da nə olubdur, yerə düşənə çırpılıbdır. O yerdən çox az məsafədə birdən-birə istiqamətini dəyişib və yerə çırpılıbdır. Yəni, müəmma bunun ibarətdir.
Bu birdenbire onun olması mütəxəssislər rəy vermədilər. Bu necə baş verə bilər? Necə ola bilər ki, həmin helikopter normal uçuş həyatı keçiribdir. Normal olaraq yerə enmə mərhələsində, yerə yaxınlaşanda bu bak, belə qəziyə olur. Ona görə də burada müəmmalar çoxdur və düşünürəm ki, bir hüquqşünas olaraq bu faktlar, işin faktikaları araşdırılmadan ona qəti qiymət vermək mümkün deyil. Yeri gəlmişkən, siz Vidad müəllim qeyd etdiniz ki, qara qutu Rusiyadadır. Ancaq Mahir Abbasov qeyd edib ki, qara qutunun harada olduğunu deyə bilmərik. İki mətbuatın açıqlamasında bu hələ bu barədə məlumat verə bilmərik deyir. Ancaq sizdən öncə də mən başqa politoloqlardan, adamlardan ünsiyyətdə olmuşam. Onlar da qutunun Rusiyada olduğunu deyirlər və Rusiyanın da bu doğru obyektiv məlumat verməyəcəyini deyirlər. O cəhətdən maraqlıdır ki, bu qara qutunun harada olmasını niyə demək istəmirlər istimaiyyətə, niyə çıxlamaq istəmirlər? Bu, bir növbədə bu nadanlıqdır. Hamı bilir ki, mütəxəssislər də bilir, biz də bilirik ki, Azərbaycanda qara qutunu oxuya biləcək, qara qutunu açıb oxuya biləcək nə cihaz var, nə də bir bizim belə deyək, müəssisəmiz var. Siz fikir verirsiniz, nə qədər Azərbaycanda və yaxud da bu, keçmiş Sovet Respublikalarında qəzaları olan çoxsu, indi o kimlər ki göndərmir, Avropaya göndərdilər. Amma Rusiyaya yaxın olanlar həmin o qara qutunu Rusiyaya göndərdilər. Və Rusiyada, bax o helikopterin özü Rusiyanındır və ona görə də mütəxəssislər orada var. Amma nəyə görə bu insanlarda ona böyük şübhə var, mühəm var ki Rusiyadan. Çünki Rusiyaya sistemdən rəy yazılmaq olar. Azərbaycan rəhbərliyi üçün, Azərbaycan üçün belə bir böyük kəsinlik törətmir. Ona görə də Mahir Abbasov niyə onu deyib bilmirəm. Çünki siz yəqin bilirsiniz ki, bizim məmurlarımızın çox əksəriyyəti, bəlkə də elə hamısı, hər hansı belə deyək də, səlahiyyətli bir rəy vermək, səlahiyyətli bir fikir demək imkanda deyirlər. Ona sual versən, sualdan qaçır, ya rəisə məsləhət eləməliyəm, ya bir mən bu suala cavab verənmərəm indi, bu, elə bir forma cavab verirlər ki, əslində bu cavab verməməkdir. Amma artıq mətbuatda da, artıq sosial şəbəkələrdə də xeyli xəbərlər yayılır ki, bu qara qutu artıq nədir bu? Rusiyadadır, Rusiyanın arasındadır və Rusiya müəssisələri artıq bu qara qutunu təhqiq edirlər. İndi onun nəticəsi nə olacaq? Biraz yenə deyirəm, şəxsən mən də narahatım onun nəticəsindən, ona görə ki, bunlar bizim hakimiyyət istədiyi rəyi olaraq yazıla bilər. Vidadi müəllim, ancaq bəzi politoloqlar düşünürlər ki, bu hadisədə daha çox Rusiyanın izini axtarırlar, Rusiya təxribatı olduğunu qeyd edənlər var. Siz bu fikirlərlə razılaşırsınızmı? Yəni, Rusiya təxribatı ola bilərmi bu hadisədə? Bu, siz nəyə oxşuyur? Çünki bu insanlar hər bir halda şər qüvvələr olanda şeytanı günahlandırır. Rusiyanın imici şeytan imicindədir. Yəni, Rusiya Azərbaycana o qədər belə deyək də pislər edib ki, o qədər Azərbaycanla münasibətlərdə yanlışlığa yol verib ki, artıq insanlar Rusiya barəsində müsbət düşüncə imkanda deyirlər. İndi biz o belə deyək də biraz köhnə nəsil nümayəndələri biz Rusiyanın cəmiyyətini yaxşı tanıyırıq. Məsələn mənim gənclik illərimdə Moskva Dövlət Universitetində keçibdi. Biz orada da müdafiə eləmişik. Bizə orada xeyri belə deyək də, qayğı göstəriblər, Rusiyanın böyük ziyalı təbəqəsi olubdur və indi də müəyyən mənada var Rusiyada. Yəni, Rusiya bir mənalı dövlət deyil ki, sadəcə olaraq Rusiyanın dövlət siyasətini biz bəyənmirik. Rusiyanın başqa qonşu ölkələrə, keçmiş Sovet Respublikalarına olan münasibətini biz tənqid edirik və onu belə deyək də, qəbul edirik. Bütövlükdə Rusiya günahkar deyil ki, amma ona baxmayaraq Rusiyanın adı gələndə insanlarda bir mənfi emosiya yaranır. Çünki o qədər bu pisliklər olubsun. Azərbaycan 92-ci ildən bəri, hələ də əvvəllər demirəm, müstəqillik qazanandan bəri Rusiyanın Azərbaycana o qədər pisliyi olubsun. Artıq bizim insanlarımız, bizim Azərbaycan cəmiyyəti Rusiya tərəfdən yaxşı bir şey gözləmir. Bax, bu da onun nəticəsidir ki, hesab edirlər ki, onu ya Rusiya vurmur. Amma hər bir halda şeytan oradadır. Və biz hesab edirik ki, bu məsələdə yəni, həm helikopter Rusiyanındır, nə isə edə bilər, həm Rusiyanın özü bilirik ki, 9-10 noyabrda onu xırdalanda
çok büyük çöllere, sonra Hızır'da büyük raketler atıldı, balistik raketler. Ki İndiye kadar onun izini belediyette müeyyen eden, eriyle müeyyen, sadece iştimai taşlamayıplar. Ve o Rusya'nın Azerbaycan'a belediyette hedefsiydi. Bunlar da böyle cemiyet çok güzel bir düşür. Ve bilir ki, Rusya istenilen vaxtı zor dilinden danışmak kabiliyetinde olan bir dövlətdir ve onun hakimiyyeti Azerbaycan'a her bir halde təzdiq edilir. Bu mənada Rusya'dan Azerbaycan cəmiyyətinin gözləntiləri yoxdur, müsbət gözləntiləri və ona görə də hər bir bədbəq hadisədə, hər bir toqquşmada biz Rusiyanı cəhəmləndirməyə çalışmışıq. Vidad müəllim, başqa bir məsələyə diqqətinizi çəkmək istəyirəm. Bilirsiniz ki, dekabrın 1-də Fəvvarələr meydanında Salih Rüstəmliyə azadlıq tələbi ilə aksiya keçirildi. Bu aksiyanın necə dağıdılması, hansı şəkildə dağıdılması sosial şəbəkədə, mətbuatda yayılan videolardan məlumdur. Yəni, polis zorakılığı ortadadır. Sizin bir hüquqşünas kimi bu aksiya ilə bağlı mövqeyinizi, münasibətinizi bölüşmənizi istərdim. Biz hüquqi dövlətdə yaşayırıqsa, bu polis zorakılığı nə demək olur? Şəmə bəy, siz yanlış məlumat veriblər ki, biz hüquqi dövlətdə yaşayırıq. Azərbaycan hüquqla idarə edilən dövlət deyil. Dövlət də deyil, sadəcə olaraq bir qurumdur. Çünki Azərbaycanın normal konstitusiyası var. İndi onu həmin normal konstitusiyanı bu hakimiyyət dövründə aşırıcına döndəriblər. Xeyli ona mürtəci əlavələ və dəyişiklik ediblər. Üstəgəl də sərbəst toplaşma haqqında qanun var. Həmin qanunlar əsasən hər bir Azərbaycan vətəndaşı sərbəst olaraq öz fikrini ifadə edə bilər və müəyyən toplantılarda iştirak edə bilər. Və bunun üçün də bunun qaydası var. Bu sivil qaydadır. Hər bir qrup, hər bir partiya, hər bir belə deyək, toplum əgər hər hansı bir qaydada toplanmaq istəyirsə, hər hansı bir şey etiraz eləmək istəyirsə, bu halda yeri müəyyən edir və bu barədə icra orqanlarına xəbər verir. Niyə xəbər verir? Çünki o icra orqanları həmin o toplumun, həmin o insan, toplanacaq insanların asayişi təmin eləmək üçün. Qayda budur. İndi onu döndəyiblər, bunlar icazə sistemi. Çünki biz icazə veririk, ediyətsən, icazə vermirik, eləməyəsən. Birinci növbədə bu konstitusiyaya ziddir. İkinci növbədə bu sərbəst toplaşma haqqında qanuna ziddir. Üçüncü də bizim inteqrasiya olunduğumuz Avropa konvensiyasına ziddir. Bu mənada fikir verin siz, toplum olaraq 1 dekabrda təyin olundu ki, deməli, təşkilatçılar tərəfindən Çar Rüstəminin zindanda aclığına görə, ki, o tamamilə təqsirsiz olaraq artıq 3 ildən artıqdır ki, həbsdədir, yaxşı əməlinə görə, yaxşı işinə görə bu adamı cəzalandırırlar dövlət. O da aclıq edibdir və bu aclığın da müəyyən həddi var. O artıq ölüm aclığına yaxınlaşıbdır. İnsanlar da buna çıxırlar deməyə ki, Salih Rüstəmini azad edeyim. Burada qeyri-qanun tələb yoxdur. Burada qeyri-qanun hərəkət yoxdur. Və siz fikir verin, insanlar gedirlər Fəvvarələr meydanına. Xəbər verib ki, biz gəlib orada aksiya keçirəcəyik. Orada minlərlə dəbirqəli polis. Sonra təzə-təzə çıxıbların xeyli qadın dəstələri. Ondan əlavə xeyli orada mülkü geyimlilər. İnsanlar orada düşən kimi siz, yəqin ki, siz də görmüşsünüz. Birbaşa canlı yayımda. Tofiq Yaqublu gəlib orada duran kimi polislər onu 10-15 polis döşürür bunun üstünə və vəhşi gəsinə onu paça-paça edib apar, tuturlar. Və salırlar maşını, polis maşını. Bu hələ heç nə deməyib, hələ ancaq durub orada. Ondan başqa da xeyli orada insanları olar. Durduğu yerdə salırlar. Bu insanlar niyə tutursunuz? Bu insanlar niyə teröristlər bunlar? Bunlar kimdirlər? Bunlar Azərbaycan vətəndaşlarıdır və bunların da özünün fikrini açıq ifadə etmək azadlığı var. Bunun konstitusion hüquqdur, qanunda da var. Və sonra da çox qəribə şeylər baş verir. Görürsünüz, bax, Tofiq Yaqublunu hamımız gördük nə günə salıblar. Özə bu adamı bir başa apardı 39-cu polis bölməsində. Qızı da orada olubdu. Qızı deyir ki, atam psixi otaqdaydı, mən bu psixi otaqdım. Qızını buraxdılar, qızı deyir ki, mən atamı gözləyirəm. Yəni, bir mənalı qayada
Tofik Yakuplu 39. polis bölmesindeydi. Bu aradan 3 saat, 4 saat çekir, bundan haber yoktu. Sonra da məlum olur ki, bunu aparıb Ələtin çölündə buraxılır. Özü hansı vəziyyətdə? Özü də izahat verir ki, məni 39. polis bölməsində bandadlardan gəlmiş xüsusi qrup, 3 nəfər deyən var. Onlar döydülər, sonra apardılar məni mindirdilər maşına, yolda da döydülər, sonra da şəkilimi çəkdilər, göndərdilər kiməsə, ya Vilayət Eyvazova, ya mən inanam ki, İlham Əliyevə. Bunlar da razı qalmayıblar, bunların əl işindən deyiblər, bir də vurun. Bunlar təzən çörpünün altında Musa, bir də döyüblər. Fikir verin, gör nə qədər bir-birini tamamlayan hallar başlayıbdır. Sonra da onu onunla tələb ediblər ki, sən bu həmələrdən əl çək, Milli Şuranı tərk elə, İlham Əliyevin əleyhinə danışma və s. və ya daxil, sonra da bıraqlamı köldə. Özü nə günə salıqlar bunu. İndi fikir verin siz. Bütün bunlardan sonra, bu biz cinayət əməlidir. Vətəndaşı, dövlət vətəndaşı döyməli deyil. Əgər vətəndaş hər hansı bir qeyri hüquq hərəkət edibsə, dövlət orqanları təhqiqat aparıb onu araşdırmalıdırlar. İndi görün nətərdir. Nazir həmin hala qiymət verir, Vilayət Eyvazov. Soruşurlar ona ki, bu Tofiq Yaqubunu niyə bu günə salıblar? Bu deyir ki, polis orqanları onu eləmir, polisdə başa eləmir. Başa çıxməliyik. Bunu tutan polislərdir. Bunu 39-cu polis bölməsində içəridə otaqda döyüblər. Sonra bab yolda döyüblər. Şəkil çəkib göndəriblər, təzəmi də döyüblər. Amma üzr istəyirəm, Vidad müəllim. Döyüldüyünü tamamilə inkar edirlər ki, polis bölməsində Tofiq Yaqublu döyülmür. Bu barədə Daxili İşlər Nazirliyinin sözçüsü Elşad Haziyevin də mətbuata açıqlaması var idi. Bu deyilənlər, bu iddialar nə dərəcədə doğrudur bu halda yaxşı? Doğru yox, sadəcə buraqla iftira yalandır bu. Dövlət xadimi, dövlət, bir dövlətin Daxili İşlər Naziri, biri gələk yalan danışırlar, bir belə yalan var. Bunu yaxşı, siz tutmuşsunuz polislər. Əgər bunu polis döymüyorsa, kim döyüb onu? Araşdırın da. Araşdırın görə bunu kim döyübdü onda? Polis idarəsində başqa bir cinayətçilər dəstə varsa, insanlar bilsinlər də, kitab polis idarəsində girmək olmaz. O polisi aparır, verir onu içəri bir dəstəyə, orada bir cinayətçilər dəstə var, onlar insanları yaman günə qoydular. Onda onu araşdırın siz, kəniz dəstədir o. Sonra o polisdən onu mindiriblər, mülkü maşına, mülkü şəxslər. O da kimlərdir? O da kimlərdir onda? Onda araşdırın siz ki, bu polis insanları tutub mafiyaya verir, insanları tutub küçə şoklarına verir. Necə olur bu? Yəni, o qədər absurd bunlar bir sistem qruplar ki. Bu vəziyyətdə, əlbəttə, birinci növbədə bu Azərbaycanın, Azərbaycanın beynəlxalq imicinə çox böyük istəyəndir. Özü də, indi bu İlham Əliyev gedir Brüsselə danışlar aparmağa. Dekabrın 15-ində. Fikir verin, nəsiz? O avtobus müxalifəti, sonra İlham Əliyevin süfrəsinin qırıntılarından qidalanan adını müxalifət qoyan şəxslər, onlar da başlayıblar təbliğat aparmağa ki, bu İlham Əliyevə qarşı çox böyük təxribatdır. Anlamadım. Əgər İlham Əliyev bundan xəbəri yoxdursa, prezident olaraq. Deməli, təxribat hesab edənlər çoxdur ki, bizim Avropa İttifaqından münasibətlərimizə zərbə vurur bu görüş öncəsi. Hə, əgər İlham Əliyev ziyandırsa, İlham Əliyev üçün təxribatsa, deməli İlham Əliyev maraq olmalıdır ki, hə? Bu cinayət üstü açılsın, bu təxribat kim idi ölkə prezidentinə? Yox, o İlham Əliyevin xəbəri yoxdursa, onda ölkə İlham Əliyevin nəzarətindən çıxırdı. O ölkə hüquq müstəvidən çıxırdı. O bir misal var, deyir, üzrü günahından daha pis. Əgər bu formada İlham Əliyevin müdafiə edən o müxalifət dırnaq arası ünsürləri ki var, onlar deyirlərsə ki, İlham Əliyevin bundan xəbəri yoxdur, deməli onda İlham Əliyevin ölkədən xəbəri yoxdur. İkinciyə qalanda da, əgər polis tutursa bu adamı, polis aparıb bölmədə bunu döyürsə, onda bu necə baş verə bilər, necə ola bilər bu? Yəni, bir mənalı qayda yalan danışırlar, bir mənalı qayda, bunlar insanlardan intiqam alırlar. Dövlət başında duran insanlarda dövlət təfəkkürü olmalı. Kükə uşaqlarını aparıb dövlət vəzifəsinin bəzərsinə qoyanda onlarda zorla o təfəkkür yaratmaq mümkün deyil. Onlar elə kükə təfəkkürünlə də dövləti idarə edəcəklər. Kükə təfəkkürünlə də qanunları pozacaqlar. Birinci növbədə qanuna nəzarət eləməli orqanlar əməl eləməlidirlər.
məşhur deyim var. Deyir, tərbiyəçi olmaq üçün tərbiyəli olmaq lazımdır. Sən qanuni icra eləmək üçün, insanları qanuna dəvət eləmək üçün sən birinci növbədə özün qanun əmək eləməlisin. Əgər o dövlət xadimi, əgər o dövlət vəsitəsini tutan şəxs qanunu pozmaqla ədalət bərpa edəcəksə, o ədalət deyil artıq, o gücdür. O insanların üzərində hökmranlıq əlalətidir. Ona görə də bu formada ölkə idarə olunmaz. Bu formada insanlara rəftar olmaz. Çünki qalanda da ki, sən insan çıxıb öz fikrini deyir. Sən kimsən ki, onun fikrinə müdaxilə edirsən. Başa düşmürəm, siyasi münasibətlərdə, siyasi müstəvidə insanların qarşısında polis çıxır. Biz görmüşük ki, bu siyasi partiyalarla, siyasi qruplarla, siyasi toplumla mübahisəni və yaxud da müçaliməni siyasi qüvvələr aparmalıdır. Bunlar hər bir halda polisi qabağa verirlər. Bu da biz də onu göstəririk ki, Azərbaycan polis dövlətidir. Azərbaycan avtoritarlaşmışın lap yüksək seviyyəsində olan bir dövlətdir və bütün bunların hamısında ölkə prezidentinin çox gözəl xəbəri var. Bu halda deyirsiniz Azərbaycan polis dövlətidir. Qərbə inteqrasiyamız mümkün olacaqmı? Bilirsiniz ki, zaman-zaman qərb təşkilatlarından Azərbaycan əməkdaşlıq edir. Sizin də qeyd etdiyiniz kimi dekabrın 15-də də İlham Əliyev Mürsülə səfər edəcək. Sizin gözləntiləriniz nədir? Bizim də bir demokratik ölkə olacağımızı təsəvvür edirsinizmi? Bu sistemlə yox, bu hakimiyyətlə mümkün deyil. Bu hakimiyyət, siz görürsünüz ki, 2002-ci ildən indiyə qədər Avropanın təsisatlarıyla, Avropanın təşkilatlarıyla oynayır. Sadəcə olaraq, şəxs tərəfdaşlığından bağlı görürsünüz, xeyli müddialar var, yerinə yetirmir. Sonra Avropa Birliyi ilə sazişin imzalanmasını görür, neçə illərdir müxtəlif bəhanələrlə oyalayır, təxirə saldırır. Yəni, bu hakimiyyətə niyə sərf eləmir? Bu hakimiyyət niyə görə? Həmi deyir, nə əldən qoyur, nə yardan doyur. Nə Avropaya demir ki, mən səndən döyüləm, deyəmir. Nə də Avropanın dediyi dəyərlərə sökənmir. Çünki Avropanın bundan tələbi nədir? Yəni, Avropa deyir ki, öz ölkəndə birinci növbədə demokratik institutları bərpa eləməlisin. Birinci növbədə insan hüquq və azadlıqlar təmin olunmalıdır. Üçüncü də ölkədə bir açıq, şəffaf mühit olmalıdır. Bu mümkün deyil axı. Bu avtoritar bir rejimdir birinci növbədə. İkincisi də korrupsiyalaşmış bir piramidadır. Çünki də insanların azadlığı və demokratiyası burada bir mənalı qaydada yüksək səviyyədə pozulur. Prezidentin özü tərəfindən, onun idarə etdiyi sistem tərəfindən. Yəni, bu sistem daxilində əgər islahat aparırsa, kimlərsə gözlüyü deyələ, kökü islahatda. Bunlar islahat aparsalar, özləri məhv olacaqlar. Siz gözləyirsiniz mi? Deyirsiniz, kimlərsə islahatın aparılmasını gözləyir. Mən qətiyyən gözləmirəm. Neyse, bunlar denirlər. Bunlar insanların yer dəyişməsinə istidar kimi baxırlar. Üç dənə idarənin ləv olduq, bir idarəyə verilib, uzurpasiya olunması, mərkəzləşdirilməsini bunlar istidar kimi qələmə verilir. İstidar bu deyil. İstidar sistemin köklü dəyişikliyidir. İnsanların hüquq və azadlıqların qorunmasıdır. İnsanların sosial müdafiəsidir. İnsanlar sonra korrupsiya və rüşvət mexanizminin aradan qaldırılmasıdır. Bunu bunlar eləmirlər. Ona görə də İlham Əliyev hakimiyyəti dövründə Avropaya inteqrasiya mümkün olmayır. Mümkün deyil. Avropa artıq onu başa düşür. Başa düşür ki, bu İlham Əliyev Avropaya oyun oynayır. Bir digər tərəfdən də bunun qaçacaq yeri də haradır? Qaçacaq yeri bunun avtoritar rejimlərin yanıdır. Rusiyadır, Belarusdur, bunların dostluq elədiyi kimdir, Venezueladır. İndi də arada İranla əlaqələri biraz körlənmişdir, indi İranla yaxınlaşırlar bunlar. Görürsünüz, demokratiya sammit keçirilir, Azərbaycan adı yoxdur. Görürsünüz, müəyyən belə deyək, hesabatlar hazırlanır, insan hüquq və azadlıqlarla bağlı, sonra demokratiyanın göstəricisindən bağlı. Azərbaycan gedib Afrika dövlətlərinin bir səviyyədə yanaqdır. Hələ onlardan da biraz geridədir. Yəni, bu formada ölkə idarə olunmasının bir həddi olmalı. Harada bir rüşvət mexanizmi varsa, harada bir sarsaq iş varsa, örtülü, nə bilim belə deyək də, mənfi bir iş varsa, oradan Azərbaycan adı çıxır. Maltadan tutmuş ta bu Londona qədər. Hesab edin ki, o
London müşləri, 300 nəfər adam vardı. O vəzifəli şəxslər ki, orada cənnət salıb, biri 100 minli alıb, biri 300 minli alıb. Bunların içərisində yenə də bu Əliyevlər ailəsi, Əlpaşayevlər ailəsi yenə birinci yerdədir. 1 milyard 200 milyon manatlıq bunların orada mülkü açılanıb. Bir uşağın adına. Yəni, bunlar hamısı Avropada məlumdur, artıq bu artıq İlham Əliyevi bunlar demokratik imici olan adam kimi qəbul eləmirlər. Sadəcə olaraq, həm də Azərbaycan axı Avropa məkanında yerləşir. Avropaya hüquq sisteminə inteqrasiya olunmalıdır. Nə inteqrasiya olunur, nə də həmin o qurumdan ayrılır. Daim 15-də yenə deyirəm, mən çox şey gözləmirəm, amma hər halda Azərbaycana müəyyən belə deyək, dəstək verməlidir. Vidad müəllim, bayaq söhbətinizdə dırnaq arası müxalifət, avtobus müxalifəti deyə qeyd etdiniz. Ümumiyyətlə, bugün müxalifətin səviyyəsini ümumilikdə bu cür dəyərləndirirsiniz. Yoxsa xüsusi bir qeyd etdiyiniz müxalif partiyalar var? Azərbaycanda rəsmi olaraq 50-dən yuxarı partiya var. Və bu hakimiyyət, Ədalət Vəliyevin timsalında 50-yə yaxın 48 partiyanı bir yerə toplayıb, onları avtobusa mindirib oppalara aparır. Onların məişət problemlərini, onların ofis problemlərini həll edir. Onların sağlamlıqla bağlı dişini düzəltdirirlər, onları müalicə göndərir. Ki, hakimiyyətlə və yaxud da iqtidarla müxafiət münasibətlərini bu səviyyə indirmək, məişət səviyyəsini indirmək nə deməkdir? Özlə, sonra çox döşlənə deyirlər ki, biz ölkədə müxalifətik. Əlbəttə, mən iqtidarla müxalifət arasında düşmənçinin əleyhinə. Amma bu düşmənçiliyi müxalifət yaratmıraq. Əslində, ab-ı havanı ölkədə, siyasi ab-ı havanı yaradan kimdir? Ona rəng verən kimdir? İqtidar olmaq. İqtidar ölkədə siyasi partiyaların azadlığını təminləməlidir, onların ofisinin təmin olmasını qayğısına qalmalıdır. İqtidar, bunlar özlərini, iqtidar özünü partiya kimi aparır. Və hər bir imkanda da həqiqətən bu hakimiyyətin korrupsiya əməllərini, sonra revanşist əməllərini, bunların repressiya əməllərini, insanların hüquq və azadlarını pozan əməllərini kimlər tənqid edirsə, görürsünüz, Tofiq Ağabdur. O Tofiq Ağabdur nəyin hayfan çıxdılar? Ona görə ki, sözün həqiqi mənasında ölkədə köşkü demokratik dəyişiklərin tərəfdarı olan bir şəxsdir və eyni zamanda ölkədə bu hakimiyyətin qanun əməllərini tənqid edir. Ona görə cəzalandırılmalı. Siz fikir verin, ölkədə sözün düzünü demək, iqtidarı tənqid eləmək cinayətə bərabər əməldir İlham Əliyevin gözündə. Və hər fürsətdə də bunu o, belə deyək də, nəzərə çatdırır. Amma qaldı ki, o yerdə qalan o avtobus müxalifəti nəyə görədir? Çünki avtobus müxalifəti şərtidir. Həmin partiyalar hər bir məqamda İlham Əliyevi, belə deyək də, müdafiə eləməyə hazırdırlar. Hərdən bir görürsünüz, icada verirlər bunlara İlham Əliyevi də tənqid eləsinlər. Və yaxud da müəyyən şeylərdə belə nazir həddində, icra başsəddində tənqid edirlər. Amma gəlib ailəyə çıxanda danışmırlar. Siz fikir verin siz. 700 milyon dollarlıq əmlak çıxdı Londonda. O 48 partiyadan birinci səs çıxdı. Baxın da siz yoxlayın. Və yaxud da bu Salih Rüstəmli ilə bağlı. Bütün cəmiyyət vaxı bəyara, bütün vətəndaş cəmiyyəti bu partiyanın səsi çıxmır. Və yaxud da götürün siz Tofiq Ağabeyə münasibətdə. Azadlıqların pozulması, sonra bu insanların sosial hüquqlarının məhdudlaşdırılması, pensiyaların kəsilməsi. Bunları danışmırlar. Danışanlar var. Danışanlar var, biz sətərdə epizod danışırlar. Amma onu danışmaq olar. Orada da günahkar göstərilər Sahil Babayev. Sahil Babayevdən o tərəfə getmirlər. Və başa düşürlər ki, Sahil Babayevə göstəriş verən var. İlham Əliyev və onun ailəsi. Sahil Babayev kimdir ki, öz başına insanların pensiyasını kəssin? Və yaxud da oradan 1 milyard qənaət edəsin. Belə bir ölkə olar. Hər bir ölkədə normal dövlətlərdə dövlət rəhbəri və iqtisadi inkişaf ona xidmət edir ki, insanların maddi rifahı yaxşılaşsın və sosial siyasət daha müsbət doğru gelsin. İnsanların maaşı artırırsın, insanların pensiyası artırırsın. Buna başlayıb da insanların pensiyasını kəsməyə. Bəli, deyir ki, 211 min pensiya işi ləğv edilib. 2018-dən səhv etməmsə, 1 milyard manat qənaət edilib.
fişi verirsiniz. Dekanat nedir burada? Bes neye göre 7 milyar o çinti laheleri var, karusel laheleri. Onlardan siz eşitmişsiniz indiye kadar bir defa bunlar kenaat edersinler. Karusel lahelerde kenaat yoktu ama sosyal siyasette kenaat var. Yani bu manada size deyelim ki, bu siyaseti kimler için tənqil edir, kimler için İlham Əliyevin hakimiyyətinə, İlham Əliyevin bu əməllərinə, belə deyək, onun için qorxu törədir, o həmin müxalifət cəzalandırır. Bax, o yüzlərlə siyasi məhbus var. Olan içərisində hansı partiyanın nümayəndələri var, siz sadalaya bilərsiniz mənə. Kimlərdir? Əsasən Milli Şuranın üzvləridir, əsasən Xaçəpəsin üzvləridir, din şey nədir bu, inançlı insanlardır, azad fikirli insanlardır. O 48 partiyanın bir dənə üzvü var orada. Yoxdur, onlar bilməz. Çünki onlar artıq hakimiyyətlə danışığa gedib bu məsələni bir dəfəlik həll edirlər. Ona görə də düşünürəm ki, Azərbaycan xalqı ayaq qalxdı, Azərbaycan xalqı görür hər şeyi, hər şeyi də qiymətləndirir və hər bir halda real müxafiyyət qüvvələri imkan daxilində bu məsələləri aydınlaşdırır, xalqı maarifləndirir, xalqa bu korrupsiya piramidasının mahiyyətini izah edir, başa salır. Amma Hüda müəllim, üzr istəyirəm, sözünüzü kəsirəm. Bu müxalifətin zəif düşməsində zaman-zaman AXCP müsavat cütlüyünün müxalifətdə daha çox intriqa yaratmasını deyənlər var. Qeyd edirlər ki, onların intriqasına görə müxalifət zəif düşdü. Zaman-zaman onların bu cür müxalifətdə söz söhbətləri müxalifəti aşağı dərəcəyə saldı. Yəni, bax, bu iddialarla bilmirəm nə dərəcədə razısınız. Şuna bəli, müxalifət bir mənalı deyil, bir rəhdə deyil. Deyəsən ki, birbaşa bir dənə toplumdu müxalifət, elə deyil axı. Əgər, tutaq ki, müsavatla AXCP-nin müəyyən mübahisələri varsa, müəyyən konfliktləri varsa, onun onlara dəxili yoxdur, olan bir-biriniz bunlar uzaq başlayın, zəif sala bilərlər. Elə deyil, deyil. Yəni, bir deyək ki, böyük bir müxalifət camiyası var. Həmin o camiyanın içərisində bu ikisi vuruşub, onlar zəif salır. Elə deyil axı. Tutaq ki, AXCP ilə, tutaq ki, belə deyək də, müsavat indi, müsavat xeyli zəifləyib, əlbəttə, o gücdə deyil, əlbəttə, gücdə deyil. Amma tutaq ki, bunların əgər intriqası onları zəiflədir və onları zəiflədirsə, bu iki partiyanın qoyun qırağı özünüz güclənir də. Necə avtobus oturursunuz? Razısınız mənə? Yəni, bu mənada o iddiamların heç bir əsası yoxdur. Əlbəttə, çox yaxşı olardı ki, müxalifət bir mövqədən çıxış edəsin. Çox yaxşı olardı ki, bu vahid bir düşərcə olsun. Amma indi onu eləmək də mümkün deyil. Sizin yadınızda deməli, Milli Şura yarananda Azərbaycanın bütün segmentləri, müxalifətin orada təmsil olmuşdur. Amma bircə qırıq məsələ ciddiləşən kimi hakimiyyət göstəriş verdi, partiyanın 90% onu tərk elədi. Açıq söyləyir. Söhbət buna gedir. Deyir, gəlin birləşəyin. Kimdən birləşəsən? O birləşdiyimiz adamlar ki var, sabahları hakimiyyət gözünə ağardan kimi həmin qurumu dağıdırlar, tərk edirlər. Ona görə də insanlar ayıq olmalı, insanlar real olaraq bu hakimiyyətə qarşı müxalifətdə olan qüvvələri seçməlidir, bilməlidir ki, kimlər bu hakimiyyətə həqiqətən müxalifətdədir və onun ardından gedirlər. Əlbəttə, müxalifətin birliyi çox yaxşı olardı, amma indi bu dəqiqə siz baxın da, ortada görün nə qədər real partiya qalıbdır. Amma zaman-zaman onu da nəzərinizə çatdırım ki, Vidadi müəllim, Milli Şuranın Rusiyanın yaratdığı bir qurum olduğunu deyənlər var. Bu cür iddialar da cəmiyyətdə fərqli düşüncələrə səbəb olur. Bu artıq o əvvəl Rauf Arifoğlunun ortaya atdığı bir ideya idi. Bu çoxdan iflas olunurdu. Çünki siz baxın Milli Şura üzvlərinin çıxışlarına, Rusiyanı ən çox tənqid edən, Rusiyanı dışlayan, belə deyək, Rusiyanın Azərbaycandakı siyasətinin iflasa uğramasında Milli Şuranın çox böyük rolu var. O, ondan qaynaqlanırdı ki, o vaxtı İbrahim Bəyov Moskvada idi, Moskva elitasının içərisində idi. O əsasdan deyirdilər, milyonerə ittifaqı yaratdılar bu hakimiyyət özü, nədir bu, öz qalaqlarından Abbas və s. eləxir. Bu kontekstdə o məsələ çıxmışdı ortağa 2013-cü ildə. Elə həmin ildə basıldı da. Artıq İbrahim Beyovun gəlməsi mümkün olmadı. Cəmil Həsənlinin Azərbaycan Demokratik Qüvvələr Milli Şurasının vahid namizədi olmasından da o ideya artıq bastırıldı. Və oturun, baxın da.
Görün, Rusiyanın Azərbaycandakı siyasətinə qarşı ən çox etiraz edən qüvvə hansıdır? Milli Şuradır. İlham Əliyevin Qarabağa gətirib Rus qüvvələrini yerləşdirməsinin ən ardıcıl və kəskin tənqidçi kimdir? Milli Şuradır. Əgər Rusiyanın projedisi necə ola bilər ki, sən burada Rusiyanın mənafiyyə müdafiə eləməlisən? Onlar ona görə boş şeylərdir və artıq o ideya çoxdan köhnəlidir. Düz deyil. Çox sağ olun, Vidad müəllim, təşəkkür edirəm. Sağ olun.